Salam dostlar, kanalımıza abunə olun və videonu bəyənin ki, xəbər daha çox yayılsın. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Goranboy rayonunda zəhərlənmə hadisəsi baş verib. Goranboy rayon sakinləri 1959 təvəllüdlü İsmayılova Pakizə, 1991 təvəllüdlü İsmayılova Arzuya və 2016 təvəllüdlü İsmayılova Pakizə zəhərlənmələrinə görə xəstəxanaya yerləşdirilib. Xəstələrə tibbi yardım göstərilib. Vəziyyətlərinin pis olduğu bildirilir. Qeyd edək ki, pasientlər çiyələkdən zəhərlənib.